Dövlət İmtahan Mərkəzi aprelin 7-sində ümumi orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirib. Zonalar üzrə təşkil edilən imtahan ölkənin bir neçə bölgəsi və paytaxtın bəzi rayonlarını əhatə edib. Qurumun yaydığı məlumata görə bir nəfərdə yoluxucu xəstəlik su çiçəyi müşahidə edildiyi üçün imtahana buraxılmayıb. Bu rəyi imtahan binasında olan təcili tibbi yardım briqadasının həkimi verib. Bəs həmin şagirddən yenidən imtahan götürülməsi təmin olunacaq. Məsələ ilə bağlı bizim media açıqlama verən Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlarzadə deyib ki, şagirdlər imtahanda üzürlü səbəbdən iştirak edə bilmədiklərini quruma bildirməlidirlər. Bir qayda olaraq Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən imtahanlarda iştirakçıların sağlamlığının qorunub saxlanılması məqsədi ilə yoluxucu və infeksion xəstəliyi olanlar imtahan binasına buraxılmırlar. Buraxılış imtahanları zonalar üzrə müxtəlif günlərdə təşkil olunur. Bundan əlavə başqa bir tarixdə əvvəlki illərin məzunları da eyni məzmunlu imtahan verirlər. Həmçinin mərkəz tərəfindən yekun attestasiya ilə bağlı sentyabr ayında əlavə bir imtahan da keçirilir. Göründüyü kimi, üzürlü səbəbdən buraxılış imtahanlarında iştirak edə bilməyənlər üçün Dövlət İmtahan Mərkəzi tərəfindən kifayət qədər imkan yaradılır. Ancaq üzürlü səbəbdən buraxılış imtahanlarında iştirak edə bilməyənlər təsdiq edici sənədlərlə birlikdə imtahandan dərhal sonra 1-2 gün ərzində Dövlət İmtahan Mərkəzinə müraciət etməlidirlər.